Salam hörmətli izləyicilər, bu gün sizlərə Xırdalan şəhərində həyətinə maşın yerləşən 2 mərtəbəli 4 otaqlı həyət evini çəkib sizlərə təqdim edirəm. Keçirik, daxil oluruq evə. Evə daxil olduqda bizi qonaq otağı qarşılayır. Gördüyünüz kimi qonaq otağımız kifayət qədər geniş və işıqlıdır. Evimizin sənədi paket kupçadır. Keçirik sizə indi mətbəx hissəsini təqdim edirəm. Gördüyünüz kimi mətbəximiz də kifayət qədər genişdir və birinci mərtəbədəki sanitar qovşağını sizlərə təqdim edim. Mənzilimizdə hal-hazırda təmir tamamlanma işləri gedir. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə də isə 4 otağımız, üzr istəyirəm, ümumilikdə 4-dür. İkinci mərtəbədə isə 3 otağımız var. Gördüyünüz kimi otağımızda dediyim kimi təmir tamamlanma işləri gedir və otağımız kifayət qədər geniş. Bütün otaqlar isə işıqlıdır. Keçirik ikinci mərtəbədəki ikinci yataq otağına. Bu yataq otağından isə burada eyvana çıxışımız var. Keçirik sizlərə üçüncü yataq otağını təqdim edim. Üçüncü yataq otağımızda da gördüyünüz qədər səliqəli və zövqlə təmir işləri gedir. Keçirik sizlərə ikinci mərtəbədə olan sanitar qovşağını təqdim edim zəhmət olmasa. Bu da bizim ikinci mərtəbədəki sanitar qovşağımız. Bir daha təkrar edirəm, o evimiz yerləşir Xırdalan şəhəri Uğur Marketin yanında. 2 mərtəbəli qoşa daşla tikilmiş çıxarışlı 4 otaqlı evimiz satılır. Maraqlanmaq istəyən olsa nömrəmiz səhifəmizdə mövcuddur. Sağ olun, salamat qalın.